Bakıda daşınmaz əmlak bazarında qiymətlər son illərdə sürətlə dəyişir. Şəhərin müxtəlif bölgələrində 1, 2 və 3 otaqlı mənzillərin dəyəri artıq 100 minlərlə manat aralığında ölçülür. Maraqlı da orta aylıq əmək haqqı alan bir vətəndaş qiyməti 200 min manat civarında olan 70 kvadrat metrlik mənzil əldə etmək üçün neçə il işləməlidir? Bir otaqlı mənzillər hazırda təxminən 140-190 min manat aralığında təklif olunur. 2 otaqlı evlər 160 min manatdan başlayaraq 230 min manata qədər yüksəlir. 3 otaqlı mənzillərdə isə qiymətlər 200-300 min manatı keçir. Şəhərin mərkəzinə yaxın ərazilərdə bu rəqəmlər daha da yüksəkdir. Orta aylıq gəlirin 1200-1400 manat olduğu bir şəraitdə nağd şəkildə mənzil almaq çox uzun illər tələb edir. Məsələn, əgər vətəndaş hər ay 600 manat yığım edərsə, 150 min manatlıq mənzil üçün tələb olunan vəsaiti 20 ilə tamamlaya bilər. Gündəlik xərclər, ailə ehtiyacları və iqtisadi dəyişikliklər isə vəziyyəti daha da çətinləşdirir. 1100 manat orta aylıq əmək haqqı ilə kreditə, ipotekaya müraciət etmədən mənzilin əldə olunması çətinlikləri var. Əvvəlcədən belə deyək də, planlı şəkildə bu məsələyə yanaşsaq, düşünürəm ki, nəzəri cəhətdən bunu etmək mümkündür. Həyat keyfiyyətinin aşağı düşməməsi üçün yaxşı olar ki, hardasa yığım üçün ayrılan məbləğ 25%-dən çox olmasın. Lakin orta aylıq əmək haqqı ilə hardasa biz nəzərə tuturuq ki, yığımlar 500 manat civarında olsa, 15-20 il aralığında biz hardasa 100 min manat məbləğ toplaya bilərik. İqtisadçı deyir ki, bu yalnız o halda daha real görünər ki, ailədə bir neçə nəfər çalışan olsun. Hər kəsin yaşam tərzinə uyğun olaraq da xərcləri var. Misal üçün, bir nəfər deyək ki, yemək xərclərinə harsada da 400-500 onu normal qane eləyir. Lakin elə şəxslər var ki, onun üçün bu çox aşağı bir məbləğdir. Ailə başçıları var ki, hansı ki, onun himayəsində, məsələn, onun valideynləri, uşaqları, yoldaşı, belə olan hallarda da müəyyən çətinliklər yarana bilər. Lakin biz nəzərə tuturuq ki, bu yanaşmada, yəni bir nəfərin üzərinə düşən orta aylıq əmək haqqı 1000-1500 aralığında və heç bir öhdəliklərinin olmaması təqdirində, yəni bu proqnozlar verilir ki, bəli, 15-20 ilə irəliləyiş etmək olar. Mütəxəssislər bildirirlər ki, daşınmaz əmlak bazarında qiymət artımları insanların gəlirlərinə tərs şəkildə dəyişir. Bununla da nağd şəkildə mənzil alışı prosesi tarixə qovuşur. Hazırda xüsusən paytaxt ərazisində ev sahibi olmaq istəyənlər daha alternativ variantlar əl atırlar. Ekspertlərin fikrincə, gələcəkdə gəlirlərin artırılması, əlçatan ipoteka imkanlarının genişləndirilməsi və maliyyə savadlılığının yüksəldilməsi xüsusən yeni ailə quranların mənzil arzularını reallaşdırmasına dəstək ola bilər. İlham Əkələyeva, Davud İbrahimov, Səbuhi Mustafayev, Xəbər Ertəsi.